Tabii ki bu açılışı biz kamerasız edirik. Ulu yaradan həmişə bu elə obaya sevinç dolu günlər bəxş etsin. Hər birinizin qafısına belə toy nişanlar qismət olsun. Və səbirsizliklə bayaqdan gözləyən əziz qonaqlarımız Nemət müəllimin ifasını diləmək istəyir. Nemət müəllim, buyurun, məsələ bu yerdə sözü sizə verirəm. Ətraflı açılışı kamera gələndə biz edəcəyik. Xoş və mənalı istəhət arz edirik əziz qonaqlarımıza. Eyni zamanda sizlərin hər birinə uğurlar arz olunur. Qafarov, hə? Bədəl Qafarov, elimizin, obamızın dəyərli oğlu, Asəf Zeynallı adına Musiqi Kollecinin Muğam müəllimi, Nemət Ərəboğlu və gözəl musiqi heyətini mən az sonra təqdim edəcəm. Buyurun, söz sizindir. Thank you.
yeşil şahane zaman. Çünkü kapılar çok çalmıştı, hiç zamanın gelmedi. Thank you.
Neden benim yaşlar var olsun kaymaklar. Değilmez kalkımın öz yurdumun vefasına kurban olun. Çönüllerde layla çalan nevasına kurban olun. Yollar uzak, yollar çetin. Zirvelerde dayan metin. Vatan adlı mehabbetin cefasına kurban olun. Esriyem darda karın. Temiz ehdin düzür karın. Obaların, oymakların cefasına kurban olun. Ağdaydan hoştur mene. Sezge dılam döne döne. Ana yurdun her eline obasına kurban olun. Elimiz obamız var olsun. Hemşe böyle güzel mühendisler yaraşık olun. Ustadın ruhu şad olsun. Sizlere can sağlığı. Yaşa kardeş. Var olsun parmaklar. Allah can sağlığı versin her ikinize.